Siyavuş Novruzov yeni Azərbaycan Partiyası icra katibinin müavini vəzifəsindən istifa verib. Siyavuş Novruzov partiyanın sədri Prezident İlham Əliyevə müraciət edərək onu partiyadan tutduğu vəzifədən azad etmək barədə xahiş edib. Görünür, Siyavuş müəllim tənqidlərə və təzyiqlərə tab gətirməyərək belə bir kiçik addım atıb, böyük addım o vaxt olardı ki, Siyavuş Novruzov mandatından imtina edərdi. Hər halda bu kiçik addım da böyük addımlar atmaq üçün bir təkandır.